Parlamentlər arası ittifaqın baş katibi Martin Chuncong Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin təmin olunması münasibəti ilə dövlətimizin başçısına təbriklərini çatdırdı. Prezident İlham Əliyev təbrikləri görə təşəkkürünü bildirdi, bunun Azərbaycan xalqı və dövləti üçün tarixi məqam olduğunu qeyd etdi, bu yeni şəraitin regionda sülhün və sabitliyin gücləndirilməsi üçün imkanlar yaratdığını vurğuladı. Dövlətimizin başçısı dedi ki, Minsk qrupu 28 il ərzində münaqişənin həlli prosesi ilə məşğul olsa da heç bir nəticə əldə edilmədi. Azərbaycan torpaqları işğaldan azad olunmadı, məcburi köçkünlərin geri qaytması təmin edilmədi. Azərbaycan tərəfi isə torpaqları işğal altında olan zaman haqlı şəkildə Minsk qrupunun üzv dövlətlərini Ermənistana təziq göstərmək, ona müvafiq sanksiyalar tətbiq etmək barədə təkliflər irəli sürdüyü halda, o vaxt Minsk qrupu tərəfindən bu istiqamətdə heç bir addım atılmadı. Prezident İlham Əliyev diqqətə çatdırdı ki, 2020-ci ildə 44 günlük vətən müharibəsi başa çatandan sonra Azərbaycan regionda sülh gündəliyinin təşəbbüskarı olaraq Ermənistanla sülh müqaviləsinin imzalanması təklifi ilə çıxış edib, amma Ermənistan tərəfindən buna adekvat reaksiya verilmədi. Ona görə də Azərbaycan sülh müqaviləsinin əsaslarını təşkil edən beynəlxalq hüququn norma və prinsiplərinə uyğun olaraq beş prinsipləli sürüb ki, bunun əsasında da sülh müqaviləsi üzrə danışıqlar prosesinin təşəbbüskarı Azərbaycan olub. Dövlətimizin başçısı 2020-ci ildə 44 günlük vətən müharibəsi başa çatandan sonra üçtərəfli bəyanat çərçivəsində Ermənistanın üzərinə götürdüyü bir sıra öhdəliklərini yerinə yetirmədiyini. Son 3 il ərzində Azərbaycanın Qarabağ bölgəsində separatizmin maliyyə, hərbi və digər vasitələrlə dəstəkləməkdə davam etdiyini bildirdi. Azərbaycan prezidenti Ötən il sentyabrın 2-də Ermənistan rəhbərliyinin Qondarma Dağlıq Qarabağ Respublikasının dırnaqarası müstəqilliyi münasibəti ilə göndərdiyi təbrikin, həmçinin sentyabrın 9-da keçirilmiş dırnaqarası prezident seçkilərinin sülh prosesinə ciddi zərbə vurduğunu, Azərbaycanın özünün ərazi bütövlüyünü və suverenliyini təmin etmək üçün anti dörd tədbirləri keçirməli olduğunu vurğuladı. Dövlətimizin başçısı bildirdi ki, Azərbaycanla Ermənistan arasında artıq de facto sülh mövcuddur və iki ölkənin sərhədində bir neçə aydır sülh şəraiti hökm sürür. Amma bu prosesin məntiqi sonluğa çatdırılması üçün sülh müqaviləsi imzalanmalı və Ermənistanın Azərbaycana qarşı ərazi iddialarına son qoyulmalıdır. Prezident İlham Əliyev bu xüsusda qeyd etdi ki, Ermənistanın müstəqillik haqqında bəyanatmasında Azərbaycanın Qaraqök bölgəsinin Ermənistanla birləşdirilməsinə və Azərbaycanın ərazi bütövlüyünün pozulmasına birbaşa çağırışlar var və bu sənədə istinadlar da Ermənistanın konstitusiyasında öz əksini tapıb. Həmçinin Ermənistanın digər normativ hüquqi sənədlərində Azərbaycana qarşı ərazi iddia Ermənistanın qoşulduğu bir çox konvensiyalarda və digər sənədlərdə Azərbaycanın Qarabağ üzərində suverenliyini tanımayan çoxsaylı qeyd şərtləri mövcuddur. Bununla yanaşı, dövlətimizin başçısı vurğuladı ki, Ermənistanın beynəlxalq məhkəmələrdə Azərbaycana qarşı irəli sürdüyü iddiaların əsasını da Ermənistan tərəfindən Azərbaycanın suverenliyinin və ərazi bütövlüyünün tanınmaması, Qarabağın Azərbaycandan ayrılması kimi məsələlər təşkil edir. Azərbaycan prezidenti qeyd etdi ki, bu iddialara son qoyulduğu Ermənistan konstitusiya çəsində və digər normativ hüquqi sənədlərdə dəyişikliklər edildiyi halda sülhə nail oluna bilər. Ermənistanda bunun tez bir vaxtda həyata keçirilməsinin vacibliyini bildirən dövlətimizin başçısı vurğuladı ki, hazırda Ermənistanda bu mövzuda ölkə daxili müzakirələrin başlanması müsbət addım kimi qiymətləndirilir və bu sülh prosesinin tezliklə yekunlaşdırılması üçün yaxşı imkan yarada bilər. Qonaq Beynəxaqq Parlamenti İttifaqının Ermənistanın və Azərbaycanın parlament nümayəndələri arasında dialoq üçün platforma ola biləcəyi təklifi ilə çıxış etdi. Dövlətimizin başçısı bu təşəbbüsü yüksək qiymətləndirərək iki ölkənin parlamentləri arasında məs Bu platformada dialoqun aparılmasının Azərbaycan tərəfindən dəstəkləndiyini diqqətə çatdırdı. Fransanın regionda dağıdıcı siyasət həyata keçirərək o düzstünə benzin tökmək prinsipindən çıxış etdiyini, Ermənistanın militarizasiya siyasətini apardığını, geosiyasi intriqaların təşəbbüskarı olduğunu deyən prezident İlham Əliyev rəsmi Parisin regionda vəziyyətin gərginləşdirilməsinin səbəbkarı olduğunu, müxtəlif beynəlxalq təşkilatlarda və parlament müstəvilərində anti-Azərbaycan siyasət yürüttüyünü də diqqətə çatdırdı. Dövlətimizin başçısı Fransanın Cənubi Qafqaz regionunda aparıcı mövqeyə nail olmaq və nüfuzunu gücləndirmək məqsədi ilə siyasət yürütdüyünü, lakin onların bu istiqamətdəki cəhdlərinin əbəs olduğunu vurğuladı. Prezident İlham Əliyev Avropa Şurası Parlament Assambleyasında anti-Azərbaycan xarakteri daşıyan və Azərbaycan nümayəndə heyətinin etimadnaməsinin ratifikasiya edilməməsi ilə bağlı azlıq olan bir qrupun təşəbbüsünün dialoqa xidmət etmədiyini vurğulayaraq bildirdi ki, bu ümumiyyətlə parlament platformasının əənəlləri ilə ziddiyyət təşkil edir. Azərbaycan nümayəndə heyətinin hüquqlarının bərpa edilməli olduğunu deyən dövlətimizin başçısı diqqətə çatdırdı ki, Azərbaycan nümayəndə heyətinin hüquqları bərpa olunmayacağı təqdirdə Azərbaycan tərəfindən də Avropa Şurası və Avropa İnsan Hüquqları Məhkəməsində iştirak məsələsinə yenidən baxılacaq. Martin Chungong parlamentlər arası ittifaqın parlamentarlar arasında dialoqa, inklüzivliyə çağırdığını, eksklüzivliyin tərəfdarı olmadığı, bu kimi yanaşmaların düzgün qəbul edilmədiyini, beynəlxalq parlamentarizm ələlləri ilə uyğun gəlmədiyini diqqətə çatdırdı. Qonaq COP29-la bağlı dövlətimizin başçısını təbrik edərək, COP29 keçiləcəyi zaman parlamentlər arası ittifaq çərçivəsində parlament nümayəndə heyətlərini bir araya gətirən ətraf mühit və iqlim dəyişikliyi istiqamətlərində beynəlxalq dəstəkləyən bir tədbirin təşkil olunma təşəbbüsü ilə çıxış etdi. Bu təşəbbüsü dəstəkləyən dövlətimizin başçısı, qonağı Azərbaycanın ev sahibliyi edəcəyi COP29-a dəvət etdi. Dəvət məmnuniyyətlə qəbul olundu. Parlamentlər arası ittifaqın baş katibi Azərbaycanın qoşulma hərəkətinə uğurlu sədrliyi münasibəti ilə də təbriklərini çatdırdı, ölkəmizin hərəkətən parlament ölçüsünün yaradılması təşəbbüsünü təqdir etdi. Prezident İlham Əliyev Azərbaycanın qoşulma hərəkətini 4 illik sədrliyi müddətində bu təşkilatın beynəlxalq nüfuzunun artırılması yenə əməkdaşlıq sahələrinin yaradılması bu xüsusda parlament, gənclər ölçülərinin və qadın platformasının təsis olunması istiqamətində təşəbbüslərlə çıxış etdiyini vurğuladı. Görüşdə qaşıqlı maraq doğuran digər məsələlər ətrafında da fikir mübadiləsi aparıldı.